Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Hörmətli izleyiciler, sizler için haberi seslendiririk. Çekilen zähmeti değerlendirin, lütfen videonu beğenin. Rəy bölmesinde fikirlerinizi bölüşün. Abone olmayı unutmayın. Önceden teşekkür ederim. Haber verdiğimiz kimi. Əməkdar artist Aybəniz Haşimovanın blogger kızı Aynişan Quliyeva həyat yoldaşı Kenandan ayrılıb. Oxu24.com haber verir ki, çütük bir-birini sosial şəbəkədən izləmədən çıxartmış. Fotolarını silmişdi. Aynişan ötən gün həyat yoldaşının sosial şəbəkədəki paylaşımlarını bəyənməyə başladı. Bu isə sosial şəbəkə izləyicilərinin diqqətindən yayılmayıb. Qeyd edək ki, çütük fevralda ailə qurub.